2023-cü il sentyabrın 21-də Yevlaxda Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin nümayəndələrlə keçirilən görüşdə müzakirə edən məsələlərin həlli istiqamətində təxirəsalmaz işlər davam etdirilir. Bu barədə Prezident Administrasiyası məlumat yayıb, növbəti addım olaraq Xankəndi şəhərinin Ermənistanın enerji sisteminə ayrılarak Azərbaycan enerji sisteminə qoşulması təmin edilib. Qeyd edək ki, hələ 2021-ci ildə Azərenerji tərəfindən tikilən və Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən Şuşa yarımstansiyasında Xankəndi üçün ehtiyat yuvaları quraşdırılmışdı. 2023-cü il sentyabrın 19-una etibarən Azərenerji tərəfindən Şuşa yarımstansiyası yaxınlığında əlavə 110 kilovoltluq yüksək gərginlikli dayaqların quraşdırılmasına və Xankəndi xətti ilə əlaqələndirilməsi işlər başlanılıb. Aparılan işlər nəticəsində artıq proses yekunlaşıb. Paralel olaraq Azərenerji və Azərçıq əməkdaşları ötürücü və paylayıcı şəbəkəni mühafizə sistemlərini təftiş etdikdən sonra xəttə gərginlik verilib. Xankəndidə artıq Azərbaycan işığı yanır.